Təhlükəsizlik Şurasının üzvü Prezident Administrasiyasının sabiq rəhbəri Ramiz Mehdiyevin dövlət hakimiyyətini ələ keçirməyə yönələn əməllərinin və dövlətə xəyanətin detalları məlum olub. APA etibarlı mənbələri vasitəsilə öyrənib ki, Ramiz Mehdiyev Rusiyanın dəstəyi ilə dövlət çevrilişi etməklə bağlı plan hazırlayıb və bunu öz kanalları vasitəsilə Rusiyaya təklif edib. Ramiz Mehdiyev Azərbaycanla Rusiya arasında münasibətlərdə yaranmış gərginlik dövründən faydalanmağa çalışıb. Xatırladaq ki, ötən ilin 25 dekabrında Azal təyyarəsinin Rusiya səmasında vurulmasından sonra Azərbaycan və Rusiya münasibətlərində ciddi gərginlik yaranıb. Rusiyanın Azal təyyarəsinin vurulması ilə bağlı üzr istəyib təzminat ödəməkdən boyun qaçırması rəsmi Bakıda kəskin etirazlar doğurub. Rusiya ilə münasibətlərin gərginləşməsi hər iki ölkənin ictimai və media mühitində geniş müzakirə və tənqidlərə səbəb olub. Ramiz Mehdiyev isə bu vəziyyətdən istifadə edərək öz kanalları və köhnə dostları vasitəsilə Rusiyaya dövlət çevrilişi planının hazır olduğunu, bu məsələdə Moskvadan dəstək gözlədiyini çatdırıb. Xatırlatmaq yerinə düşər ki, Rusiya-Azərbaycan münasibətlərində gərginlik pik həddə olanda bu il mayın 9-da İmişli rayon Ağsaqqallar Şurasının sədri Salih Səmədov SSR bayrağı altında sinəsində Rus imperiyasının rəmzi olan Georgi lenti ilə tədbir təşkil etmişdi. Bu hərəkətinə görə vəzifəsindən uzaqlaşdırılan Dövlət Təhlükəsizlik Xidməti tərəfindən həbs edilmiş Salih Məmmədov Ramiz Mehdiyevin köhnə dostlarından və biznes ortaqlarından biri hesab olunur. Ramiz Mehdiyev planında dövlət hakimiyyətini zorla ələ keçirdikdən sonra keçid dövrü üçün müvəqqəti Dövlət Şurası formatında qurum yaradılmasını təklif edib. Bu plan 87 yaşlı köhnə bürokratın özünün rəhbər olmasını nəzərdə tutub. Məlumata görə Mehdiyev rəhbərlik edəcəyi Dövlət Şurasında təmsil olunacaq şəxslərlə bağlı məlumatı da Rusiya ilə bölüşüb. Məlumatlı mənbənin APA-ya bildirdiyinə görə Azərbaycan və Rusiya prezidentlərinin görüşdüyü düşənbədə Rusiya tərəfi özü Ramiz Mehdiyevin təklifi və onun şəbəkəsinin planı haqqında Azərbaycan tərəfinə məlumat verib. Görünən odur ki, 87 yaşlı Ramiz Mehdiyev artıq davamlı xahişləri və israrı ilə Rusiyanı da bezdirib. Ona görə də Rusiya heç bir perspektiv vəd etməyən Mehdiyevdən tamamilə imtina edib və onun planı şəbəkəsi ilə bağlı rəsmi Bakını özü məlumatlandırıb. Ramiz Mehdiyevin Rusiyaya yaxınlığı həmişə bəlli olub. O, hələ Sovet dövründən Moskvanın agentura şəbəkəsinin üzvü kimi tanınıb. Ramiz Mehdiyev uzun illər öz imkanlarından istifadə edərək Azərbaycan hakimiyyətində də Rusiyanın dostları olan məmurların vəzifə pillələrində parlamentdə və mediada irəliləmələrinə şərait yaradıb. Vətən müharibəsindən əvvəl isə Azərbaycanda Rusiyapərəst məmurlar vəzifələrindən uzaqlaşdırıldı. Ramiz Mehdiyev də vəzifəsindən azad olundu. Bunun ardınca Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti seçilən Ramiz Mehdiyev orada da intriqadan əl çəkmədi. Azərbaycan Milli Elmlər Akademiyasında siyasi məqsədlər üçün yararlanan Ramiz Mehdiyev elm mərkəzində dözülməz mühit yaratdı. Az qala Azərbaycan Milli Elmlər Akademiyasının bütün institutları onun istefasını tələb etdi. 2022-ci il fevral ayının 14-də Azərbaycan Milli Elmlər Akademiyasında keçirilən iclasda yaşı ilə əlaqədar vəzifəsini tərk etdiyini və bu məsələ ilə bağlı dövlət başçısı İlham Əliyevə müraciət edəcəyini bildirdi. Fevralın 19-da Azərbaycan Milli Elmlər Akademiyasının ümumi yığıncağı keçirildi və Ramiz Mehdiyevin istefası qəbul edildi. Ancaq martın 17-sində Ramiz Mehdiyevin akademiyada olduğu haqda məlumat yayıldı. Azərbaycan Milli Elmlər Akademiyasından verilən açıqlamada Ramiz Mehdiyevin binaya şəxsi əşyalarını götürmək üçün gəldiyi bildirilmişdi. Ancaq sonra məlum oldu ki, Ramiz Mehdiyev akademiyada məhz akademiya prezidentinin otağında Rusiyadan gələn nümayəndələrlə Rusiya Elmlər Akademiyasının prezidentinin köməkçisi ilə görüş keçirib. Yay aylarında isə Ramiz Mehdiyevin bir qrup sabiq məmurla Novxanada görüş keçirməsi barədə mediada məlumat yayıldı. Görüşün məzmunu barədə məlumat olmasa da, görüş tarixi Rusiya-Azərbaycan münasibətlərindəki gərginliyin pik vaxtında təsadüf etdiyi göstərir. Qeyd edək ki, Ramiz Mehdiyevin Azərbaycan Milli Elmlər Akademiyasına rəhbərlik etdiyi dövrdə törədilmiş qanun pozuntuları ilə bağlı cinayət işi var.
Hesablama Palatasının 2020-2023-cü illəri əhatə edən yoxlamaları nəticəsində Azərbaycan Milli Elmlər Akademiyasında çoxlu sayda nöqsan və qanunsuzluqlar aşkarlanıb. Baş prokuror Kamran Əliyev bu il oktyabrın 1-də jurnalistlərə açıqlamasında bildirib ki, Azərbaycan Milli Elmlər Akademiyasındakı qanun pozuntuları ilə bağlı hərtərəfli araşdırma aparılır. Həmin cinayət işində isə bir neçə epizod üzrə istintaq aparılıb. Artıq bəzi epizodlarla ibtidai istintaq tamamlanıb. Cinayət işləri baxılması üçün məhkəməyə göndərilib deyə baş prokuror vurğulayıb. Ramiz Mehdiyevlə bağlı mediada yayılan qalmaqallardan biri onun kürəkəni eks-deputat İlham Əliyevin Novxanı qəsəbəsindəki bağ evində qızı Fidan Əliyevaya toy etməsi olub. 2020-ci il avqustun 18-də ölkədə sərt karantin rejiminin tətbiq olduğu vaxtda Mehdiyevin bağ evində 100-dən çox qonağın iştirakı ilə keçirilən mərasim aşkarlanandan sonra onun kürəkəni İlham Əliyev inzibati qaydada həbs edilmişdi. Mediada yayılan məlumatlara görə Mehdiyev ailəsinin yüzlərlə hektar torpaq sahələri, saysız hesabsız daşınmaz əmlakı, bank və böyük şirkətlərdə əmlak payları var. Ramiz Mehdiyevin qızı Kamilə Əliyevanın Baku-Oksford məktəbində 2/1 hissə pay uğrunda mübarizəsi bu yaxınlarda Ali Məhkəmədə onun məğlubiyyəti ilə başa çatıb. Yeri gəlmişkən təkcə Novxanı qəsəbəsində Ramiz Mehdiyevin ailəsinə məxsus 155 hektar torpaq sahəsi olub. Kənd Təsərrüfatı Nazirliyinin 2015-2018-ci illər üçün açıqladığı rəsmi məlumata görə Novxanı kəndində subsidiya alan cəmi 2 fermer təsərrüfatı olub. Onlardan biri Mehdiyeva Galina Yuriyevna, digəri isə Mehdiyev Timur Ramiz oğluna məxsus olub. 2017-ci ildə açıqlanan məlumata görə Mehdiyeva Galina Yuriyevna sahib olduğu 113 hektar torpaq sahəsinə görə 5650 manat, Mehdiyev Timur Ramiz oğlu isə 42 hektar torpaq sahəsinə görə 2100 manat subsidiya alıblar. Bank BTB ASC-də Ramiz Mehdiyevin ailəsinə məxsusdur. Belə ki, bu bankın səhmlərinin 74,98%-i Ramiz Mehdiyevin gəlininə məxsusdur. Ramiz Mehdiyev dövlət mükafatlarından məhrum ola bilər. Hazırda Ramiz Mehdiyev Cinayət Məcəlləsinin 278.1 dövlət hakimiyyətini ələ keçirməyə yönələn əməllər, 274 dövlətə xəyanət və 193.1.3.2 cinayət yolu ilə əldə edilmiş əmlakı leqallaşdırma maddələri ilə ittiham olunur. Bu maddələr isə onun Təhlükəsizlik Şurasının üzvü statusundan, eyni zamanda fəxri adlardan və dövlət mükafatlarından məhrum ediləcəyi ehtimalını yaradır. Ramiz Mehdiyev Azərbaycan Respublikasının İstiqlal, Şöhrət, Şərəf və Heydər Əliyev ordenləri ilə təltif olunub. Bu həmçinin Azərbaycan Milli Elmlər Akademiyasının həqiqi üzvü, Azərbaycan Respublikasının həqiqi dövlət müşaviri, Yeni Azərbaycan Partiyasının Veteranlar Şurasının üzvüdür. YAP Veteranlar Şurası sədri Arif Rəhimzadə APAya Ramiz Mehdiyevin partiyadan çıxarılacağını deyib. Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti İsa Həbibbəyli isə agentliyin bununla bağlı sualı eşidən kimi telefonu qapadıb. Bakı şəhəri Səbail rayon məhkəməsi Mehdiyev Ramiz Ənvəroğlu barədə cinayət işi üzrə bu il oktyabrın 14-də qərar qəbul edib. Qərara əsasən məhkəmə xüsusilə ağır cinayət əməllərinə görə cinayət məsuliyyətinə cəlb edilmiş Ramiz Mehdiyev barədə verilmiş vəsadəti təmin edərək 4 ay müddətində ev dustaqlığı qəti imkan tədbiri seçib.